Həmişə mən içəri şəhərə gələndə, gedəndə oradan çox qəmgin oluram. Mən azərbaycanlıyam, mən bakılıyam, mən içəri şəhərliyəm. Şəhər qəşəng yerdir, özünün təbiəti var. Cəmaat bir-birinə ilə gedərdi. Axşamlar küçədə və yaxud damlarda söhbət edərdim. İnsanlar bir-birinə salamlaşardılar, görüşərdilər. Hətta məsələn, mən keçəndə kiməsə görməmişəm, təsadüfən salam verməmişəm. O adam deyərdi ki, filan kəsin oğlu və yaxud filan kəsin nəvəsi nəsə olub salam vermir. Ona görə biz salam, salam, salam deyə-deyə küçənin bu başından o başına gedərdi. Siz fikir verin, içəri şəhərdə cürbəcür qapılar var. Şamaxı qapısı var, Quba qapısı var, nə bilim, Səlyan qapısı var. Bax, bunlar nədir? Bunlar yəni ki, o yerdən insanların gəlməyidir. Biz köhnə Bakı nəslindənik. Ulu babam dənə bilmirəm, haradan gəlir. Çünki söhbət gedir 200-300 ilin söhbəti. Amma onu mən bilirəm ki, öz atam, atamın atası Bakıdan ədən olub içəri şəhərdə. Anam tərəfi Şəkidən gəliblər bura. Daha doğrusu, anam tək gəlib bura, oxumağa gəlib və belə olub ki, sonra burada ailə qurub atamdan. Mən 1935-ci ildə, 5 oktyabrda, səhər saat 8-də, Aleksandrivski doğum evində. İndi isə ona Əzbeo evi deyirlər. İçəri şəhərdə, uşaqlıqda, vaxtımız olanda küçəyə qaçardıq da. Bu 41-42-ci illərdir. Küçəyə qaçan kimi ləzzətli yer hara idi? Biraz açıqlıq olan meydan. Bu meydanda da nə var idi? Bu meydanda da tarixi bir şey vardı, indi də var o, tutaq acı idi.
Bu tut ağacının mən dördünü görmüşəm. Bəzisi sınıb, bəzisi yanıb, bəzisi nəsə olub, tut dəymək istəyəndən biz başlamışıq o tuta ağac atıb tutun yeməyə. Ona görə də tut ağacı bizə çox əziz xələf idi. Və yaxud deyirdi ki, hə, harada görüşək tut ağacının yanında. Orada biz futbol da oynamışıq. O futbol da bilirsiniz nə demək olmuşuq. Bizim köçümüz yox idi. O vaxt biz parçadan köç düzəldərdik. Belə adamın ağlına sığışmaz. Biz fanatikdik. Şəhərdə gözəl məscidlər var. Balaca bir yerdə bu qədər məscidin olmağı çox qəribədir. Bizim də evimiz elə Sınıqqala məscidi ilə üzbəüzdür. Sınıqqala ona görə deyiblər ona ki, vaxtında rusların bir topuna onun minarəsini yarısı getmişdi. Əslisi onun adı Məhəmməd məscididir. İçəri şəhərdə ən qədim məscid odur. İçəri şəhərdə çoxlu akademiklər vardı. Səftar Quliyev kimi akademik, əlizadələr olub. Elə mən, atam rəhmətli idi, böyük alimlərdən biri idi. O dil mütəxəssisi idi, dil tarixin bir öyrəsini qoymuşdu. Yaxşı rəssamlarımız olub bizim İçəri şəhərdə. Səməd Mansur yaşayıb bizdə. Tutağacın altında Mirzə Mansurun evi vardı. O boyda nəhəng bir tarzənin evi vardı. İçəri şəhərdə 3-4 dənə bəstəkar çıxıb. Ən yaşlısı Ədilib Sənzadə idi. Mən çıxmışam bəstəkar. Təxminən 62-ci ildə mən oradan köçdüm. Köçdüm, gəldim indiki hal-hazırda yaşadığım yerə. Bu, köhnə qəssəb bazarıdır. Buna bazarı da deyirlər. Bura qədimdə çoxlu baqqal dükanları var idi. Sonra burada konka keçirdi, ondan sonra buradan tramvay keçib. Küçə çox dar idi. Sonra yavaş-yavaş köhnə öyləri söktülər, köhnə öylər söküləndən sonra küçə açıldı və indi də buranın adı Azərbaycan prospektidir. Mən özüm mətəl qaldım sonralar ki, nətəl oldu ki, axı, mənə atam apardı məktəbə və skripka sinifinə götürdülər məni. Bu, ondan gəlir ki, atam vaxtı ilə məktəbdə oxuyanda özü valtorna çalınmış, sən demə. Hə, atam mənə danışdı ki, o aləti evə gətirəndə babam ona deyir ki, ay bala, sən bunu düzünü gətirəyirdin də, əl əydisini niyə gətirmirsən? Bilirsin ki, valtorna belə girdə-girdə olur deyib. Hə, atam onu da deyib. Neysə, sonralar belə olub ki, görkür atamın hövsələsi çatmıyıb ya qabiliyyəti, çatmıyıb ona görə və o şeydən imtina eləyib.
Əskripkanı necə çalmışam? Müharibə dövründə atam əskərlikdən gəldi, artıq yaralanmışdı. Məni götürdü, apardı. Üzeyir Hacıbəyov adına indiki konservatoriyanın nəzdində olan musiqi məktəbinə. Və mən eləliklə 10 il orada məktəbdə oxudum. Mənim bütün müqəddəratım orada həll olundu. Üzeyir bəyi biz görəndə əvvəla biz belə bir ilahi bir qüvvə görürdük. Qamətli adam idi, təmiz giyinərdi. Onun çox kəlamlı sözləri var idi. Bir də ona hörmət var idi, o da hörməti qazanmışdı. Əsas mənim işim skripka çalmaqdır. İndiki ölçü ilə görsək, skripkanı mən çox pis çalmışam. Skripka çox çətin məsələdir. Skripka çox yaxşı tərbiyə verir, böyük elm verir. Çünki skripkanın verdiyi savad başqa alətlərin verdiyi savaddan artıq. 5-10 dəfə vaxtım olan kimi tez mənim əlimə skripkanı verirdilər ki, çal, mən də çalırdım. Eləliklə, mən elə 10 neçə il skripka çalmışam. Vaxt gəldi, mən konservatoriya sənədlərimi verdim. Daxil oldum, mən Qara müəllim sinifində oxudum. 5 il oxudum konservatoriyada. Qutarandan sonra mənə çox işlər təklif elədilər. Amma Cövdət müəllim dedi ki, yox, Xəyyam konservatoriyada dərs deyəcək. Eləliyim də mən gəldim konservatoriya 1957-ci ildə, sentyabr ayında ilk dərsə. Adı müəllim, baş müəllim, professor oldum, kafedra müdürü olmuşam 18 il. Mənim bir sənətim olum, musiqi, bir də müəllimlik. Bəstəkarlıqdan dərs demişəm. Nə lazımdır o eləmişəm. Artıq yorulmuşam. Я с удовольствием говорю слова о Хаям Хадыевиче Мирзадэ. Он для меня всегда маалим, учитель, потому что в консерватории, учась в классе своего отца Каракараева, профессора, инструментовку я проходил у Хаям Хадыевича. Ну, как-то мне говорить Хаям Хадыевич непривычно. Почему-то так уж получилось, что в консерватории мы все его назвали просто маэстро. Хотя маэстро это больше принято обращаться к дирижерам. Вот Хаям Хадыевичу мы все говорили маэстро. И это как-то было очень уместно, очень приятно, и маэстро не отказывался от такого обращения. Маэстро учился у отца моего, у профессора Каракараева. Очень его любил, был его одним из самых, если не самым любимым учеником. И, кстати, Хаям Мирзадэ был первым ассистентом класса профессора Каракараева. Ну, в консерватории я занимался по инструментовке и, честно сказать, занимался не очень хорошо. Но маэстро очень терпеливо относился к моим выходкам. Иногда жаловался на меня отцу. Тот на меня сердился, говорил, как тебе не стыдно? Ты, слушай, у тебя такой педагог гениальный. Ты почему не ходишь, пропускаешь? Я брал себя в руки, ходил. Но, в принципе, я не могу сказать, что Хаям занятиями был очень доволен. Но результат, тем не менее, был хороший, и Хаям Хадыевич поставил мне 5 по инструментовке, чем я горжусь, и до сих пор считаю маэстро одним из самых моих любимых учителей. Dediyim görə nə edirsiniz, nə edirsiniz? Biz burada tez-tez yaşırıq, Xəyyam müəllim. Hə. Üzeyir bəyin ocağına əvvəllər də yaşırlar. Görürsünüz, bu ənənə indi də var. İndi də cavan bəstəkarlar yaşır bura. Hərdən birə söhbət edirik dərdimizdən filandan. Burada çox gözəl işlər görülüb. Ona görə bunun qədrini bilmək lazımdır. Bunun qədrini biləndə bizdən qabaqki adamları da qədirli bilirik. Bizdən sonra gələnləri də qədirli biləcək. Xəyyam müəllim, burada sizin tələbələrdir. Bu, haradasa 30 ilə yaxın bir tarixə olan bir foto şəkildir.
Bu sinifdə. Bəli. Bax, hardasa 81-ci ildir. Ola bilər. Bu Qəmərlinskidir, rəhmətli. Nazim Qəmərlinskidir. Bu Əli Babayevdir, Amerikadadır. İndi Amerikada yaşayır. Bu Eldar Bayramovdur, Rusiyadadır. Bu Cavlalovdur, ilk Qubaçı bəstəkarı. Bu Yağubdur. Çox yaxşı olandı bu. Bu sənsən Sərdar. Bu da Çingiz Zeynalovdur. Bu da elə Moskvada orada burada işləyir, bilmir. Amma istedadlı bəstəkarı. Çox istedadlı idi, həyif ki Ulskini tonlayıb. Ümumiyyətlə bizim konservatoriyada bir qəribə şey var idi. Elə indi də var, o davam eləyir. Bu idi ki, imtihanı tək müəllim özü qəbul eləmirdi. İmtihanı kafedra qəbul eləyirdi. Kafedranın ümumi fikri həmin tələbəyə aid oldu. Məsələn, yadıma gəlir, mən birinci kursda olanda, elə təzə-təzə oxuyurdum. Mən biraz özümdən danışım, ləzzət aparasınız. Deməli, birinci əsərim çalınandan sonra mənə fortepiano variasiyaları idi. Mənə birinci kursdan sonra Üzeyir Hacıbəyov stipendiyası verildi. Çünki orada çıxış elədi mənim müəllimim Qara Əbülfəzoğlu və dedi ki, bax, belə şeylərə adlı stipendiya vermək olar. Bilirsən, tələbə gərək müəllimə inansın. Tələbə müəllimə inandı, işi yaxşı gedəcək. Tələbə müəllimə inanmadı, onun işi pis gedəcək. Əvvəla müəllim məşhur adam olmalıdır. Bu sənətkar olmalıdır. Bunun gərək çox müsbət cəhəti olsun. Savadı böyük olmalıdır, dünya görüşü böyük olmalıdır. Yazdığı əsərlər müxtəlif olmalıdır. Məsələn, əgər müəllim birinci yazmayıbsa preludiya, ondan sonra variasiya, ondan sonra sanatina və yaxud sanata, ondan sonra trio, kvartet, simfonik əsər, sonra simfoniya. Bu sonralar nətər olur ki, dərs deyir. Ola bilməz, çünki bu adam müəllim özü pişməlidir o şeylərdə. Öz yolu ki, bir də ki, yadınızdan çıxartmayın. Niyə mən məsələn, fikir vermişəm, mən də, məndən qabaqçı böyük ustadlar da, bizim konservatorda işləyən böyük ustadlar da işdən gedəndən sonra yorğun gedirlər. Bunları limon kimi sıxırlar. Limon kimi sıxmaq nədir? Çünki biri ilə sanata yazır, biri ilə simfoniya yazır, biri yazır deyəndə o yazmaq da öyrə, yazır deyəndə yəni ki, o həmin əsərin üstündə çalışır. Öz işinə görə bax, öz məsləhətlərini verir. O sıxılır, bütün, yox. Mən məsələn, ikinci, beşinci gün ki, bu 50 il işləmişəm konservatoriyada, ikinci, beşinci gün gəlmişəm dərsə, ondan sonra çox yorğun olmuşam. Bir də ki, bəstəkarlıq hövsələ tələb edir. Bəstəkarlıq əziyyət tələb edir. Bəstəkarlıq musiqi yazanda gələk o krasvord kimi oturub onu həll eləyəsən, onu aylarla fikirləşəsən, musiqi yazmaqda ləzzət nədədir? İşin gedişatında, işin gedişatı ki olduğu, qutardın əsəri, nöqtəsini qoydun, notların köçürüldü ki, o vaxtı ki gəlirsən oraya, dirijor çıxır səhniyə, elə ağacını qalxızır, təzə səs eşidirsən sənə dünya aləm verirlər. Bax, o ləzzətdir. Axı, bizə qalan nədir? Ləzzətdir, elə də öyrür. Bizə qalan nədir? Keyf, nədir keyfini çəkirik biz? İlk səsin keyfini çəkirik biz. Bizə qalan odur. Forte çox edirsən, davam. Sonra burada piano biraz aşağı edirsən, davam. Düyüm, do cismi. Ay, sağ ol. Gör. O qapının cəftəsini şey yiyyyy elə sənə, bax ona bənzədir. Daxşı? Davay, işə razı.
Da, tempo per primo. Ne diyeyim sana? Mücerrat bir şeydi. Ona göre sen bu Leyli Mecnun dögür, bu sen Yetti Gözel dögür. Bu tamamıyla başka bir şeydi. Bunu sen el elemezsen ki ben buna inanam. Ben buna kulak asam. Ben buna kulak asam da onda, o da senden asılıdır. Başlıyor. Çünkü bizim musikimizin esas çattırıcısı ifaçıdır. Sen atırsan böyle. Didi diye. Yani gel. Ay sağ ol. Ay ay. Şu Borç'u suptu ona. Biraz canlıyım. Biraz daha. Ne kadar nüans çalmışsan, hepsinin yarısını çalırsan. Bir tane piyano du, iki tane piyano sen dört tane çalırsan. Eğer bir tane piyano du, sen iki tane çalırsan. Yani ki aşağı çalırsan. Bu vacib olan. Devam. Hərdən yanıma özüm bəyəndiyim, sevdiyim dostlarım gəlir. Hərdən yanıma mənim əzizlərim, övladlarım olan musiqiçilər gəlirlər, bəstəkarlar gəlirlər. Bir-birinə yaxşı olanlardır. Bunlar bilirsiniz, bunları tapmışam da, bunları itirmək olmaz. Bu özü bir nemətdir. Mən necür öz müəllimimə sadiq olmuşam, elə də mənim tələbələrim mənə sadiqdirlər. Bunu mən nətər itirim, bunu mən nətər yaddan çıxardım, mən yaddan çıxardım, bilmərəm bunları. Hələlik yazdığım əsərlər ki var, onlar dünyanın bir çox güşələrində, bir çox orkestrlərdə, bir çox solistlərlə ifa edirlər onu. Mən bəxtimdən çox razıyam. Niyə? Görkün vaxtında mənə düz tərbiyə veriblər. Müəllimlərim və valideynlər. Для меня, как и для многих, конечно, маэстро
это человек двух ипостасей. Это педагог, о котором я уже сказал, и композитор, начал с музыки которого свой рассказ. Это музыкальная фраза из замечательного сочинения, которое принадлежит перу Хаям Мирзазаде. Это очерки 63. Это сочинение в свое время произвело огромный фурор исполнения, а до исполнения обсуждений в Союзе композиторов мнения разделились. Прогрессивная часть, молодежь, была за это сочинение. Ну, композиторы более старшего поколения резко приняли это сочинение в штыки. Хаям Хадаича критиковали, но он очень стойко и с достоинством перенес всю критику. И то, что это сочинение звучит до сегодняшнего дня, доказало то, что композитор, конечно, был прав. Маэстро не очень много сочинений. И, на мой взгляд, это очень хорошее качество. Потому что, как сказала наша педагог, педагог Хаям Хадаич в свое время, Изабелла Владимировна Абезгаус, не каждый, кто пишет музыку, становится композитором. Можно написать 40 симфоний и композитором не быть. А можно написать 5 опусов и стать композитором. У маэстро, конечно, не 5 опусов, а гораздо больше. Но маэстро – настоящий композитор. Я думаю, что... Да не то, что я думаю, я уверен, что это, пожалуй, из сегодняшнего поколения самый серьезный по своим творческим устремлениям автор. Так, бисмиллах. Давай. Еще раз. Давай. Иран. Так, да, ра-ра-ра. Вергинин ноктасы olmalıdır da bunun. Давай сначала. Нет, özün vurutirdi virgül nokta. Kağızın üstünde de yok, içeride. Ay sağ ol. Ay sağ ol, kalk karı düş aşağı. Sonra reprize de o kiye var, sol elle çalırsan ne de onu göster, sol elle reprize. Dağıt. Vot, vot. Давай. Ай, сау. Кёнёл, билсан, эле биласан, думанын чарсиндесан.
tati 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 tatam. Kırma genel. Kırma. Mekçe, mekçe, mekçe. Tatam. Bastı burayı canım. Nokta, virgül gerek bile yerinde olsun. Olmasa o mənası yoxdur. Qalx xaricdi, ses qalxanda yuxarı biraz sesini çıxart, biraz not gedəndə aşağı biraz azalt, başa düşdün? Симфонический триптих, вторая симфония, это, я считаю, одно из лучших сочинений в азербайджанской музыке, да не только в азербайджанской, а в той, в советской музыке того периода. А что касается, так сказать, азербайджанской музыки, это просто жемчужина. Mirzəzadə ilə biz uzun müddət yaradıcılıq əməkdaşlığında olmuşuq. Mənim sözlərimin musiqisini Xəyyam yazıb. Mən onun simfoniyalarında da üstün bir cəhdi görürəm. Bu, onun simfoniyaları eyni zamanda bu gün mükafat alan triptih əsəri də bu qəbildəndir. Bunlarda forma, yəni musiqi dili, əgər Avropa musiqi dilidirsə, ancaq bu musiqilərin, bu əsərlərin mayəsində, ruhunda, cürhərində millilik dayanır. Bu mükafat yerimizdə dayanmaq üçün deyil, bizi daha böyük yaradıcılıq nailiyyətlərinə səsləyir. Mirzəzadə. Can. Yaxşı. Ancaq sabah səhər. Yaxşı. Sağ ol. Mənim bu evimə çoxlu yazıçılar, rəssamlar, musiqiçilər, xaricdən gələn dirijorlar,
çox adam gəlir gedir. Bu qapı həmişə açıqdır. Mənim üçün bura çox əziz yerdir. Burada mənim oğlanlarım böyüyüblər. Dəvələrim gəlir gedir. Birdən bir qapı açılır. Bəli, Cinni Cəfər qoşunu xırda-xırda uşaqlar hamısı gəldilər, getdilər. Ailənin ləzzəti ayrıdır. Rəssamlar da bura gəlib gediblər, məndən şəkillər çəkiblər. Divarlarda siz Nəriman Bəyovu, Mikail Abdullayevi, Əli Beyin çəkdiyi şəkillərin orijinallarını görürsünüz. Hələ bir qovluq da şarjlar var. Şarjlar da qiyamət şarjlardır. Orada nəinki Azərbaycan rəssamları, Avropa rəssamları çəkiblər. Çoxsu muzeylərdədir. Amma ki, bizim öydə də var. Ay dayı, onu Toğrul Nərimanbekov çəkibdir mənə, gördün? Romantika ayrı şey. Bu saat elə musiqi elə dərəcəyə çatıb ki, məndən yaxşı bilirsin. 100 adama, 100-dən artıq adama çalınmaz. Elə müasir musiqi var ki, dinləyicisi 200 adamdır. Amma o romantik musiqi... O ayrı şeydir. Bax, niyə? Bax, bunu... Əvvəla ben sən deyim. Birinci odur ki, müasir şeiri də indi çox adam oxuya bilmiş. Eyni şeydir. Amma bayatılarımızı oxuyurlar. Niyə? Bax, eyni sualdır, eyni də cavabdır. Çünki sən gözü açanda, heç açmayanda, anon sənin üçün lay-lay oxuyub, lay-lay çalıb, lay-lay eləyib. Və bu, sənin artıq qulağında, sənin qanında, sənin təbiətində yavaş-yavaş olub. Və yavaş-yavaş müəyyən vaxtlar keçib, illər keçib, aylar keçib, tamamilə dəyişmişsən və gəlib belə bir şairə dönmüşsən. Çünki Azərbaycanda şair olmaq Hasan işləyir. Azərbaycanın şeiri Həsənoğlunda gəlir, 8-ci, 9-cu əsrdən gəlir. Azərbaycanın çox gözəl şairləri olub. Onun adlarını çəkmək qeyri-mümkündür. Bir gün də əgər kimsə Azərbaycanda şair adlanırsa, o xoşbaxt adamdır. Çünki Azərbaycanda şair olmaq hər adamın işi dökür. Elə sənə rəhmətlik atan çox böyük bir şəxsiyyət olub. Səməd Vurğun gəldi Azərbaycana, Azərbaycana gələndə öz şeiri ilə Azərbaycan şeirini dəyişdirdi. O vəzindən, o ölçüdən, o musiqidən başqa bir vəzinə döndü. Buna deyirlər yavleniyə. Divan ədəbiyyatına alternativ tapdılar. Özlə, onun üçün hər yaxşı şeylərdən biri odur ki, mühit də onu saxladı. Maestro düzdür ya, ana, layla, azad. Amma məsələ bundadır ki, Alman uşağın anası Wagner'in Tangezer uvertürasını qoymuş, layla deyib. Amma o Tangezeri tez eşitdir. Bilirsən, biz biraz gec eşitmişik. Məni əgər dədəm gətirməsəydik musiqi məktəbində skripka çalmağına, mən bəlkəm də orta məktəbində ədəbiyyat dərsi deyəcəkdim. Səni də Aton gətirməsəydik Köşəbxamın yanına və vilançel verməsəydilər sənə, o qəribə şeydir. Hə, səhərsi gəlir ki, Səməd Vurğun gəlir Köşəbxamın yanına, müdürün yanına ki, Köşəb xanım pes vilançil çalmayacaqdır. Ne üçün? Deyir, böyük alətdir. Yox, uşaq yox, nətər olur. Maestro gətirdi məni, Köşəb xanım. Ha, örgətdi. Yoxladı, qulağı eşitməni izadı. Dedi ki, yaxşıdır. Yadında qalır, əvvətində gözəl qalır. O gözəl arvat idi. Ayağını arvat idi. Dedi ki, yaxşıdır. Yusuf da o vaxt... Skripka çalırdı. Viola. O skripka sözüklə zəhləmdir. Viola çalırdı. Aybəniz fortepiano. Dedi, nə yaxşı? Səməd.
Yusuf skripka çalır, Aybeniz fortepiano, Vakifi de violonçelə qoyarıq, deyir, yox, dedəz, o uşağa ağır olaraq. Ağır olaraq. Allah rəhmət eləsin, canım qutardı. Yoxsa bu saat daşıyırdı. Violonçeli daşımaq. Bu saat daşıyırdı violonçeli. Yox, atacaydım, şehirə gəldim, ədəbiyyata gəldim. Maestro, bir dənə, bax, bəlkə də ağır sualdı, sənə də, mənə də. Bu yeni musiqinin, avantgard musiqinin dinləyicisi. Bax, Hollandiyada çalınırsınız. Sən də çalınırsa, Fərəcdə. O birisi də, bu birisi də. O birisi Avropan, bax. Almanda, nə bilim. Almanda. Onu deyirsə, İsraha günləri xəbər gəldi ki, Londonda mənim skripka üçün sanatamı çaldılar. Hə, təbrik. Bax, orada stabil, avantgard, yeni musiqinin dinləyicisi var. Bilirsən, Azərbaycanda yoxdur. Var, Azərbaycanda da var. Ancaq var, var. Amma az çalınır Azərbaycanda, nisbətən az çalınır, bu bir. İkincisi, avantgard musiqini eşitmək üçün böyük heç nə lazımdır. İki şeylər, hövsələ lazımdır, bir balaca da musiqi tərbiyəsi. Yəni ki, sən nədənsə xəbərin var, sən muzeyə getmirsən, şikillərə baxmırsan, kitablar oxumursan, müasir kitablar oxumursan, bu bir yumaqdır, yumaq. Yumağı bax, götürsən, ipi dartırsan, yavaş-yavaş yumaq açılır. Musiqiyə də bax, qulaq asanda lazım deyil böyük-böyük şeylər hiss eləyəsən. Onu lazımdır bilirsən də, hövsələn olsun, o musiqiyə axıracan baxasan. Əgər o musiqi yaxşı musiqi deyil, bayaq Penderecki'nin adı çəkdir, onun musiqisi deyil, ya Schönberg'in musiqisi deyil, hə, o sənə ləzzət eləyəcək, qulaq asacaq. Yox, əgər o nəhnü-nöhnü deyil, bu nəhnü-nöhnü belə real musiqidə də var, bu birisi musiqidə də var. Maestro, sən yaxşı musiqiyə, bax tək, evdə, qulaq asanda yorulursan. Yox. Mən, məsələn, yaxşı musiqiyə qulaq asanda iş görürəm. Mən yaxşı musiqiyə, mən çünki deyəcəm, sən başqa iş, iş görürəm. Mən, mən ona görə ki, sənin musiqiyə olan tələbin bir cürdür, mənim musiqiyə olan tələbin bir cürdür. Məsələn, mən həmişə deyirəm ki, bu kişi, bu bəstəkar nətər oldu, bu xanəni tapdı, bu səsi, mən, tapı, mən səsi tapdı. Bu işləməkdir də. Bu nətər oldu ki, buna ağlına, harla, mənim ağlıma niyə gəlməyib? Hələ, bu işləməkdir. Yox, bu ayrı şeydir, bu tamamdır. Yox, bu işləməkdir. Bu ayrı şeydir, bu ayrı şeydir. Necə, susan, bu artıq saf doğruqdur. Mən qabaq maşın sürəndə yandırardım radionu, bir də görsün, bir nəsə eşidərdim də. Hərdən oluruq, radioda çaşır, yaxşı musiqi verir. Mən deyirəm, pərvərdə yara, bu hardan bunu bacardı, bunu, hardan bunu saldı? Və yaxud oper teatrına gedəndə, baletə baxanda, operaya baxanda. Məsələn, Koroğluya baxıram, orada Nigarın aryasının əvvəlində bir dörd dənə xanə var. Mən indiyəcəm başa düşmürəm ki, bu kişi bunu hardan tapıb? Necür olub tapıb? Axı, bunun tamamilə tapdığı çalar ümumi çalardan ayrılır. Bax, sənin müəllimin, mənim də müəllimim, Qara Qarayev. O çox ağıllı adam idi. Bir dənə izm yoxdur ki, musiqidə. O orada iştirak edəməsin. O çox ağıllı klassicizmdən tutmuş, impressionizm, hamısında özünü hamısında var idi, çünki o, onun sənəti musiqi idi. O, əsl mənada təmiz, ağıllı, abırlı, axtaran adam idi. Onun musiqisi ona görə ləzzətlidir, ona görə savadlıdır, ona görə... Bir də ki, yadınızdan çıxartmayın, hər şeydən əvvəl insanın nəcabəti də nəsə verir. Nəcabət tamam, yaxşı şeydir, hə? Tamamilə doğru. Biz elə bir vaxtda yavaş-yavaş böyümüşük ki, Azərbaycanın çox şaxəli olan incəsənəti təzə-təzə inkişaf eləyirdi. Və gördüyümüz adamlar da hamısı nəzakətli adamlardır. Mən öz müəllimim Qara Qarayevə nəzakətsiz deyə bilmərəm axı. Mən Üzeyir bəyə görmüşəm də, mən ona nəzakətsiz deyə bilmərəm axı. Mən nə bilim, o biri şairləri gördüyüm, yazıcıları, elm adamlarını görmüşəm. Onlara mən nəzakətsiz deyə bilmərəm. Bir də maestro, sənə bir şey deyim. Bax, səndə bu əhval deyir ki, daxili dalğalar ki, gəlir beynə.
nə lazımdır? Mənə nə lazımdır? Mən impuls. Hazırlıq lazımdır mənə. Hazırlıq da nədir? Hazırlıq hər şeydir. Sakitlik, gəzmək, maşın sürmək, ayaqla getmək, bilirsən, bir-birinə zidd olan şeylər. Bir də görsən ki, gəzirəm, axtarıram, tapıram, dəlifasan oluram, arvad uşağına pis danışıram, nə bilim, nə edirəm. Mən də edirəm. Bir də onun ilk ifasında, ki, gəlirəm beşqə, orkestr birinci səsi götürəndə, ki, o vaxtı mənə bıçaq vursaydı, qan çıxmaz. Mən elə diqqətlə ona qulaq asıram. Sonra iş qutarandan sonra, artıq bu olur özgəsinin əsəri. İndi məsələn mənim köhnə əsərimə mən belə baxıram. Köhnə başqa gözlə baxıram. Bildi? Hə. Ancaq ki təzəyə, təzə ilk ifasına, təzə şeyə mən başqa cür baxıram. O ləzzəti mən ondan alıram. Hə. Bu bəlkə sadizmdir. Amma ki bu sadizm yaxşı sadizmdir. O daxili işgəncə ayrı şeydir. Mən çox şeyə hisslənirəm. Deyirlər ki, xəyyam çobuddur. Mən çobuddur öyrəm. Mən də adamam axı. Amma mənə təsir eləyir axı bularam. Sənin mən deyim, çobud da deyirlər, sərt də deyirlər. Mən sözü üzə deyənəm. Bax, indi mən sənə üzvə bir söz deyim. Mən Vaqif Səməd ol. Həyatımda 5 dənə insan sevən, insan pərvər deyirik. İnsanlara nəzakətlə münasibət bəsləyən ürəyində adam tanıyıramsa biri Xəqan Mirzəzadədir. Amma sənin bir düşməni var. Dili? Yox. Antiprofesionalizm. Если бы еще немножко ровно, было бы неплохо. Ровно, и не надо кушать ноты. Хорошо? Привет. Yatımda mı? Ötən güllər Ağac altı Bulaq səsi Günlər keçir Bizə qalır O günləri Xatirəsi Gəl əzizim Keçərləri Ya
ya da salak döne döne öten güne gün çatar mı çalasan da günü güne gelesizim keçerleri ya da salak döne döne öten güne gün çatar mı çalasan da günü güne. Ben mahnı yazmamışım. Ben bir yazmışım da 5-6 tane mahnı. Çünkü mahnı janrı benim janrım değil. Yazdığım bir neçə mahnılar onlarla özünə yer tapıb, məşhurdur. Məsələn, yadında bu Bəxtiyarın sözlərinə, Qayalardır Anarın sözlərinə, Vaqif Səmədoğlunun sözlərinə bir neçə mahnılar yazmışam. Amma ki, mahnını özümə sənət bilməmişəm mən. Mən mahnı yazmışam ki, mən mahnı da yaza bilərəm. Bax, bu şey. Mənim əsas işim simfonik musiqidir, kamera instrumental musiqidir, bir də tətbiqi musiqidir, yəni kino və teatr musiqisidir. Mən onlara böyük həvəslə yazıram. İlk filmim İmran Qasımovun ssenarist üzrə, Əl Səttar Atıq Kişiyevlə, Bizim Küçə filmi oldu və oradan başladı mənim kino maceram. Mənim əsas yazdığım filmlər psixoloji filmlər olub. Detektivlər olub, dramatik filmlər olub. Amma mən nəhnü-nöhnü filmləri yazmamışam. Yəni ki, belə şit, zarafat filmlərini musiqi yazmamışam. Sənətdə ciddiyəm və sənətin ciddiliyini mən ləzzətlə eləyirəm. Я всегда с интересом жду его новое сочинение. Что-то мне очень всегда импонирует. С чем-то я бываю не согласен. Я вот говорю, маэстро, а вот здесь так. И когда он мне начинает не объяснять свою музыку, нет-нет, это неправильно было бы, а еще раз сыграет, еще раз говорит, послушай, вот здесь вот такая задумка, неужели мне не удалось? И потом я чувствую, что нет, действительно, вот то, что хотел сделать композитор, у него великолепно получилось.
Мы вместе сотрудничали с несколькими иностранными ансамблями в Голландии. Мы летали с ним вместе в Амстердам. Маэстро писал специальное сочинение по их заказу, по их просьбе. Были вместе в Германии. Всегда его сочинения воспринимаются очень тепло, и публика понимает, какая глубокая перед ней открывается музыка. Какой глубокий композитор, автор этой музыки. Это очень всегда приятно, когда ты попадаешь за рубеж, чужая публика, не очень знакомая атмосфера, может быть, что-то принято в штыки, нет. Музыка маэстро всегда находит отклик. Вообще о музыке Хаям Хадеевича можно много говорить, но, конечно, лучше музыку играть. Thank you.
Təkəldən səs çıxmaz deyirlər. Amma təkəldən səs çıxarmış. Təkəl də darıxarmış piano dilləri üçün. Sığala həsrət bir qız telləri üçün. Təkəldən səs çıxmaz. Kim deyir bunu? Axı kim deyir ki, təkəl təkdir, tək? Təkəlin beş barmağı var, bir yaşıl budağın beş yarpağı tək. Hər barmağın öz dili var, qəmlənəndə bəmi var, sevinəndə zili var. Yox, qəmlən sevincə, sevincdən qəmə qalxıb enən barmaq deyil, ürəkdir. Təkəldən səs çıxmaz demə, təkəli dindirən ürək gərəkdir.